Salam şagirdlər, hər vaxtınız xeyir olsun. Bugün mən sizlərə 11-ci sinif buraxış imtahanına hazırlaşanlar üçün Riyaziyyat Güvən Sınaqlar Toplusu test kitabından sınav 16-nın suallarını izah edəcəyəm. Birinci suala baxaq. Tənasübdür. Tənasübü həll edin deyir. Biz bilirik ki, burada kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. Bunlar orta hədlərdir, bunlar kənar hədlərdir. Deməli, 7 vura x beraber 14 vurulsun 0,5. 7'nin 14 burada ixtisal gedir 7'ye 1 burada kalır 2. X de beraber 2'nin 0,15'i vuranda edəcək 1. Cevap Y bəndi. Keçdi ikinci suala. Bu da trigonometri funksiyalara aiddir. Kosinus 30 dərəcə, üstə gələk sinus 60 dərəcə, üstə gələk tangens 30 dərəcə, üstə gələk kotangens 60 dərəcə cəmini tapın. Kosinus 30 dərəcədə alır kökdüz bölünsün ki. Bunu ötürü trigonometri cədvəli yaxşı bilmək lazımdır. Sinus 60 dərəcədə alır kökdüz bölünsün ki. Üstə gələk tangens 30 dərəcədə alır kökdüz bölünsün 3. Üstə gələk kotangens 60 dərəcədə alır. O da kökdüz bölünsün 3. Bərabərdir. Bunları toplasaq 2-də 2 kökdüz. Üstə gələk 3-də 2 kökdüz. Burada 2-lər ixtisal gedir. Qalır kökdüz. Orta məxrəc 3 olur. 3 kökdür 3, üstə gələk 2 kökdür 3, o da bərabərdir. 5 kökdür bölünsün 3. Cavab olacaq C bəndir. Yəni konkret şuralı hesablama idi bu, başqa bir şey deyil. 3-cü sual. Düz bucağın, üst bucağın 30 dərəcə bucaq qarşısındakı katet 12 sm olarsa, hipotenuza çəkilmiş meydan tapın. Düz bucağı, üst bucağını söhbət edir. Düz bucağı, üst bucağı çəkdik. A, C, B. Deməli, 30 dərəcə bucaq qarşısında katet 12-dir. Bura 30 dərəcə yazsam, bunun qabağında duran katetin uzunluğu 12 olacaq. Bura olacaq 60 dərəcə. Biz də bilirik ki, 30 dərəcə bucaq qarşısında katet hipotenuzun yarısına bərabərdir. Deməli, hipotenuz neçə olur onda? 24. Hipotenuzun çəkmiş median uzunluğunu istəyir bizdən. Düz bucaq təpəsindən hipotenuzun median çəksək, bura yazıram M. Biz bilirik ki, median çəkili tərəf yarı bölür, həm də düz bucaq, uç bucaqda hipotenuzun çəkmiş median hipotenuzun yarısına bərabərdir. Bu 12-12 düşürsə, onda median uzunluğu olacaq 12. Bu qaydaları mükəmməl bilmək lazımdır. B variantı. Keçdi 4-cü suala. A 3-5 nöqtəsi hansı nöqtəyə nəzərən B mənfi 1 mənfi 2 nöqtəsinin simmetri olar? Bir dənə belə parça çəkəcək uşaqlar. A nöqtəsi bura olsun, B nöqtəsi bura olsun. A nöqtəsi 3-5, yəni bunlar parçanın uz nöqtələridir. B də mənfi 1 mənfi 2. Aha. Bu da parçanın bir orta nöqtəsini qeyd edir. O. Onun koordinatını bilmirik. X, Y. Deməli, A nöqtəsi O nöqtəsindən nəzərən B nöqtəsindən simmetrikdirsə, deməli A-dan O-ya qədər məsafə, O-da B-yə qədər məsafə bərabərdir. Deməli bu parçanın orta nöqtəsinin koordinatlarıdır. Parçanın orta nöqtəsinin koordinatları düsturundan istifadə edib burada həmin nöqtənin koordinatlarını tapacağıq. X bərabərdir kənarda duran uz nöqtələrin, yəni uyğun koordinatların cəmi yarısı. 3 üstə gələk mənfi 1 bölünsün 2, o da edir 1. Y-də bərabər olacaq 5 üstə gələk mənfi 2 bölək 2. O da olacaq 1,5. Deməli, həmin nöqtənin koordinatları olacaq 1, bir də 1,5. 1,5 A bəndi. Keçdik növbəti suala. 5-ci sual. Deməli, müqayisədir. A bərabərdir kökdə 15 üstə gəlir kökdə 19, B bərabər kökdə 14 üstə gəlir kökdə 16, C bərabər kökdə 9 plus kökdə 20 ədədlər müqayisə edilir. Burada uşaqlar, ən gözəli 8-ci sinifdə bildiyiniz qaydadan istifadə eləməkdir. Yəni, bu kökün tam hissəsini tapmanın yanaşı, təqrib olaraq kəs hissəsində dəyək qiymətə yaxın olaraq bir tapmaq lazımdır. Yəni, A bərabərdir, kökdə 11, üstə gələk, kökdə 19, düzdürmü? Bərabərdir. Kökdə 11, buradan qeyd edirəm. Kökdə 11-dən kiçik, kök altından çıxan bir ədəd kökdə 9-dur, böyük ədəd isə kökdə 16-dır. Deməli 3 ilə 4-ün arasında yerləşir. Deməli kökdə 11-in burada təqribən yuvarlaq şəxs qoyur. Kökdə 11-in təqribən tam hissəsi təqrib qiyməti olsa da belə tam hissəsi dəqiqdir. 3 tam olacaq. İndi kəs hissəsini araşdıraq. Ortadakı ədəddən əvvəlki ədəd çıxıb sürət yazırdı. Köksüz yəni 11-dən 9 çıxırsan qalır 2, 16-dan 9 çıxırsan qalır 7. Üstə gəl. 19 da bunun kimi deyə bu şəkildə 19-u ortadan qeyd edirik. Kökdə 19 daha doğrusu. Kökdə 19-dan kiçik kök altından çıxan bilərlərinə də kökdə 16-dır. Böyük ədəd isə kökdə 25-dir. Deməli, 5 ilə 4-ün arasında yerləşir. Deməli, bunun tam hissəsi 4 tam olacaq. Deməli, 19-dan 16 çıxırsan qalır 3, 25-dən 16 çıxırsan qalır 9.
Bunu ixtisar yaparsan 1, 3, 3 də 1 bərabərdir. Deməli, 3, 3 dən 4 toplayan 7 tam edir. 7 plus kəsrləri toplasam 21-də 21-i 7-yə bölsən 3, 6 plus 3, 7. 7 olur. 7 tam 21-də 13. Yenə də təqrib qiymətdir. Demək A-nın təqribi qiyməti oldu 7 tam 21-də 13. Bunu belə tapdıq. Qaldı digərdən tapmaq. B də bərabərdir. Köhdə 14 də gələk köhdə 16-dır. Köhdə 16-dan dəyər qiyməti çıxır 4. Onun qabaqdan yazaq 4 plus. Amma o biri təqribi olacaq. Köhdə 14 də təqribi qiymət alır deyə belə göstərək. Köhdə 9 ilə köhdə 16 arasında yerləşir. 3, 4. Deməli, tam hissəsi 3 olacaq. Kəs hissəsini araşdırır. 14-dən 9 çıxırsan qalır 5. 16-dən 9 çıxırsan qalır 7. O da təqribən bərabərdir. 7 tam 7-də 5-ə. Bu da B-nin qiyməti. Təqrib qiyməti oldu. 7 tam 7-də 5. Amma biz yerdə axşam aldıq. Sonra adam ürək üzülür. C bəndi. C-də nə yazılıb? Köhdə 9. Üstə gələk. Köhdə 21. O da bərabərdir. Köhdə 9-dan yenə təqrib qiyməti 3 plus. Köhdə 21-dən çıxardaq. Köhdə 21-dən kiçik köhdə 16-dır. Böyükdür köhdə 25-dir. 4, 5. Demə tam hissəsi olacaq 4. 21-dən 16 çıxırsan qalır 5, 25-dən 16 çıxırsan qalır 9. O da təqribən olur 7 tam 9-da 5. İndi bunları müqayisə eləməliyik. Deməli, C-nin təqribən qiyməti oldu 7 tam 9-da 5. Hamısının tam hissələri eynidir. Demə kəs hissəni müqayisə eləmək lazımdır. Bax, 5, bunun sürətidir 5-dir, bunun sürətidir 5-dir. Sürətə bərabər olan kəsirlərdə məxrəzi kiçiyi olan böyükdür. Demək, məxrəzi kiçiyi olan böyükdür. 7, 9-da normal kiçiyidir, amma 7, 7 demək, B, C-dən böyük olacaq. Yəni, C, B-dən kiçiyidir, belə bir sözlə. C, B-dən nədir? Kiçiyidir. Qaldı A-nı müqayisə eləmək. İndi bu da 21-də 13-dən 7-də 5-i müqayisə eləməliyik. Bu orta məxrəzi 21-ə gətirsəm, 21-ə. O 21-də 15 olacaq. Deməli, A da B-dən kiçiyidir. Demə, qaldı A-nı C-yə müqayisə eləmək. A-nı C-yə necə müqayisə edəcəyik? Burada çarpaz vurma üsulu ilə eləyə bilərik. 21-də 13, 1-də 9-da 5. 13-ü 9-a vururuq, buradan yazırıq. 9-da 3, 27, 7 yazar 2-də 117. 21-i 5-ə vururuq, buradan yazırıq. 5, 105. 117, 105-dən böyükdürsə, deməli, A da kimdən kimi müqayisə edirdik? C-nin. A, C-dən nə olacaq? Böyük olacaq. Yəni, C, A-dan kiçikdir. Deməli, burada ən kiçik C-ymiş. C kiçikdir, deməli. A-dan, o da kiçikdir, B-dən. Belə. Bu da olacaq şey olar. A bəndi. Bilirəm, biraz başınız ağırdı, amma bu qaydanın həll olunur. Bir baxın. Belə çalışmam, belə eləyim. Bunu belə kənardan qoyun, bir geniş planından baxın. Daha mən sizə neyinə bilərəm. Və salam. Biraz aşağı, biraz aşağı. Süp. Baxın mən. Ürəyiniz nə qədər istəyir, baxın. Keçək növbət sualı. 6-cı sual. Y bərabəri kosinus x funksiyasının ən böyük qiyməti tapın. Bu kosinus x funksiyasının dərəcə tək dərəcə olacaqsa, deməli bunun ən böyük qiyməti 1 olacaq. Çünki ən böyük qiymət 1, ən kiçik qiymət mənfi 1. Qiymət olması deyən. Cavab C bəndir. Keçdik 7-ci suala. A, B-nin ad çoxlu olarsa deyir, N, A fərq B, üstə gələk N, B fərq A, üstə gələk N, A kəsişmə B-ni tapın. Aha, A, B-nin ad çoxluğuysa belədir də bu formula yerləşir. Demək, bunlar bir-birinin içərisində olan çoxluqlardır. A çoxluğundan kvadrat şəklini göstərirəm. Bu A çoxluğu da elə bir uşaqlar. Bu A çoxluğu. Bu da B çoxluğudur. Bütöv. Aha, deməli, burada bu hissə, bu hissə B, yalnız B-yə aid olan hissədir. N,
B'ye aitti ama orada A iştirak edemir. B fark A. Ama A fark B sıfır olacak burada. Çünkü yani A'ya daxil olanlar elə B'ye daxildir. Yani burada yalnız A'ya daxil olan element yoxdur. Çünkü A, B, B balinadır. Balina. A da ağ balıqdır. Balina ağ balığı udur. Belə başa düşün. A balığı balinanın qarında olduğu üçün A balığı aid olan her şey artık balinaya məxsusdur. Yani burada A ağ balıq, yani A çoxluğu kaprizini eləyə bilməz. Yani A'ya aid olan B'ye de aiddir. Ama balinaya aid olan hisseler, elə şeyler var ki, A balıq orada yoxdur. Neyse. N A fərq B. Yani N A fərq B neye beraber? Yalnız A'ya daxil olan elementler sıfırdır. Üstə gələk. N B fərq A qalır yerində. Belə. Üstə gələk N A kəsişmə B. N A kəsişmə B uşaqlar. A'nın B'nin orta olduğu elementler. A'nın B'nin kəsişməsi ilə A'nın özü olacaq. Yani orta olduğu yer ilə A'nın özüdür. Üstə gələk A. O da beraber olacaq. N B fərq A. Üstə gələk. N A. Üzr istəyirəm. N A yazmalıydım. N A çox nemətdir yani. Aha. N B fərq A nə deməkdir? Yəni B çoxluğunu A çoxluğunu çıx deməkdir. N B B fərq A deməkdir. N B çıxılsın. N A üstə gələk N A. N A. N A-lar burada istilak edir. Qalır N B. Cavab Y bəndi. 8-ci sual. Y bərabərdir 3 vurulsun sinus 4 x funksiyasının ən kiçik müsbət dövrünü tapın. Burada bir sinusun dərəcəsinə baxırıq. Bir de x dəyişən əmsalına. Periyodu T hərfinə işarə edirlər. Burada dərəcə, sinusun dərəcəsi tək dərəcəsi, burada sürəti 2 pi yazırıq. Cüt dərəcə olanda pi yazılır. Bölünsün modul K. K da x dəyişən əmsalıdır. Modulu 4. O da ixtisar gedəcək, qalacaq pi bölünsün 2. Cavab D variantı. Keçdi 9-cu suala. Tərəfi 10 sm olan rombun hündürlüyü tərəfini 2 bərabər hissəyə bölür. Bu rombun sahəsini tapın. Romb bilir ki, bütün tərəflər bərabər olan paralelograma deyilir. A, B, C, D. Bu tərəfi 10-dur. Yəni hamısı 10-a bərabərdir. 10, 10, hamısı 10-dur uşaqlar. Rombun demək hündürlüyü onun tərəfini 2 bərabər hissəyə bölür. Kör buza təpəsindən aşağı bir dənə hündürlük çəkirik. Burada tam oxşamasa da B, M yazalım. Bu hündürlük H. Yani bu 10 yarı bölür. 5, 5 bölür. Belə. Burada düz buzağı buzağı alalım. Bak fikir verin. Demek burada 30 dərəcə olmalıdır ki, 30 dərəcə buzağı karşısında katet hipotenuzun yarısı beraber olsun. Yani 5 görürüz ki, 10 yarısıdır. Demek burada olacak 60 dərəcə. Çünkü iti buzağlanacağım 90 dərəcə beraber. Bu rombun sahasını tapdır. Biz de bilir ki, 60 dərəcə buzağı karşısında katet, 30 qalan duran katetin kötü üstündür. Hündürlük de olacak 5 kötü 3. Rombun sahəsi də tərəf yolunu çəkmiş hündürlüyü asidir. Yani 10 vurulsun, 5 kötü 3. O da beraber olacaq 50 kötü 3'e. Y bəndi. Y. Keçdi 10'a. Paralel köçürmə zamanı A, 3, 2 nöqtəsi. A, 3, 2 nöqtəsi. B, 2, 3 nöqtəsindən keçir. Bu paralel köçürmə zamanı C, 3, 1 nöqtəsi hansı nöqtə keçər? Bilmirəm. D olsun X, Y nöqtəsinə. Bu skematik təsvirdən istifadə edəcəyik. Burada sadəcə sonraki nöqtənin koordinatından əvvəlki nöqtənin koordinatı çıxmalıyıq. Uyğun koordinatlar çıxmalı. Yəni X-dən çıxırıq 3-ü. Yuxarıdakı X-lərdən 2-dən çıxırıq 3-ü. Burada Y-dən çıxırıq. Buradakı Y-i 1-i bərabər. Burada 3-dən çıxırıq 2-ni. Başlayırıq həll eləməyə. Bu da deməli bu tərəf keçəndə qalacaq. Müsbət 2. Bu da olacaq müsbət 2. Deməli 2, 2 nöqtəsini keçəcək. B variantı. On birinci sual. Sonsuz azalan həndəsiz silsilədə B3 bərabər 36, yəni 3-cü hədə 36-ya bərabərdir. B5 də bərabərdir 9-da. Olarsa da silsilə vurğun tapın. Yəni Q-nü istəyir bizdən. Q bərabərdir 9-da uşaqlar bu. 9. Q də bərabər sual işarəsi. Sonsuz səndəsizdən cəmdə tutub B1 bölünsün 1 minus 2-dür. Yəni cəmdə tutub budur. Sonsuz azalan həndəsiz silsilədə. Sadəcə bizə burada nə istəyir? Silsilə vurğu. Burada B5-i B3-ə ifadə etməliyik. B5 bərabərdir. B3 vurulsun.
Q-nun kvadratı. Deməli, bizə cəm düsturu lazım deyil, deməli, o cür getdi. Deməli, Q kvadratı bərabərdir. B5 bölünsün B3. B5-in qiyməti 36-dır, B3-in qiyməti 9-dur. Bu da qalacaq 4. Bundan sonra Q də bərabər olacaq plus minus 2-yə. Bu, sonsuz azalan həndəsizlədir. Burada yəni azalan deyirsə, uşaqlar, biz burada mənfini götürməliyik. Q mənfi 2 olmalıdır yəni. Amma biz burada, mən səhv böldüm, bir dəqiqə, B5-in qiyməti 9-dur. Mən B5-i B3-ə səhv böldüm. 9-u bura yazmalıyam, 9-u. 36-ı bura yazmalıyam. Aha, bu da olacaq 4-də 1. 4-də 1 isə ona Q bərabə olacaq, plus minus 2-də 1. Bu da görürsünüz, tək hədlər veriblər. Növbələşib B3, B3 36 verir və B5 azalama doğru gedir onun üstə. B5-də elə bir ki, 2-də 1, yəni bu 2-də bərabər olacaq, plus minus 0,5-dir, hələ bilmirik. Bu növbələşir, bir dəfə, yəni 4-cü cəd mənfi olur, 5-ci cəd təzə müsbət olur. Yəni bu tək hədlər müsbətdirsə, tək hədlər müsbətdirsə, demək bu Q-su nədir? Mənfi olmalıdır. Q bərabər olacaq, mənfi 0,5. Bir dəqiqə, yox, müsbət 0 olmuş. Üzr istəyirəm. Hədlər müsbətdir. Müsbətdirsə, burada da sonra müsbət gələcək. Yoxsa Q mənfi olar axı. Q mənfi olar. Ona görə Q müsbət 0,5 olacaq. Qarışdırdım. Q müsbət 0,5-dir. Çünki burada hədlər müsbətdir. Hamısı müsbət. Çünki bu 4-cü cəhd mənfi olsaydı, 4-cü cəhd mənfi olsaydı. Bunun mənfi mənfini müsbətə böləndə mənfi eləməli. Mənfi olardı axı. Onda problem olardı. Deməli, Q burada 0,15 olmalı ki, bunlar, yəni bunlar müsbət hədlər almaqdan ötəri. Deməli, müsbət hədlərdirsə, deməli, bu Q-su nə olacaq? Müsbət 0,15. Cavab deyiləndir. 12-ci sual. Qraf verilmiş Y bərabər AX kvadrat plus BX plus C funksiyası üçün aşağıdakı hansı doğrudur? Burada qollar aşağısı, deməli, A mənfi olmalıdır. Və Y oxunu görürsünüz ki, yuxarı kəsib, deməli, sərbəst hərəkət müsbətdir, C-si böyük 0-dır. C bəndi doğru, C bölü 0. Yəni, parabolanın qolunun Y oxu kəsdiyin yeri sərbəst hərəkəti göstərir. C bəndi uşaqlar. Keçdim 13-ə. Aşağıdakı ədədlər cütündən hansı qarşılıqlı sadədlər deyil? Qarşılıqlı sadədlər nəyə deyilir? Birdən başqa heç bir orta bölünmə olmayan ədədlərə qarşılıqlı sadədlər deyilir. Burada qarşılıqlı sadə deyil. 15-16 ardıcıl naturallardır. Ardıcıl naturallar həmişə qarşı sadədir. 9-16 qarşı sadədlər, çünki orta vuruqları yoxdur. 5-17 qarşı sadədir, orta vuruqları yoxdur. Amma 19-57 qarşı sadədir, çünki 57-19-a tam bölünür, 3 düşür. Cavab D bəndidir burada. Keçdi 14-ə. 14. 3 kiçikdir 4, n çıxılsın 5, kiçik bərabər 19 şərtini ödəyən natural ədədlərin sayını tapın. Burada mənfi 5-i həm o tərəfə, həm bu tərəfə keçirirsiniz. 2 qat bərabərsizlik yəni. O da olur 24, kiçikdir 8. 4-ü bölsəm hamısını. 2, kiçik n, kiçik bərabər 3. Natural ədədlərin sayını istəyir, demək n burada bir dənə ala bilər. 3-ün özünün, bir dənə deyəm, bir dənə. Keçdik 15-ci sualı. Çevrə bağlı sualdır. Demək, A nöqtəsini çevirək, adət toxuna və asit kəsindən çəkilmiş, AB1, B-sə 15-də adətini tapın. Adət toxunan kvadratı, düstura istəyirsən, düsturumuz var bizim elə. Toxunan kvadrat bərabərdir, AB vurulsun, AC, bütün məsafə. Adin kvadratları, adin kvadratı bərabərdir, AB-nin uzunluğu 1-dir, AC-nin uzunluğu olacaq 16. Yəni 16 edəcək, AD bərabər olacaq, müsbət 4-də. AD-nin istəyir olacaq, müsbət 4-də. 16-cı sual. 40 otaqlı mehmanxananın otaqları 2 nəfərlik və 3 nəfərlikdir. Bu mehmanxanadakı yerlərin sayı 95 olarsa, 3 nəfərlik otaqların sayını tapın. Bu sual bir məsul tənliklərdə var. Deməli, 40 otaqlı mehmanxananın otaqları 2 nəfərlik və 3 nəfərlikdir. Deməli, 40 dənə otaq var bu mehmanxananın. Burada söhbət 2 nəfərlik otaqlardan gedir, bir də 3 nəfərlik otaqlardan. 2 nəfərlik otaqlar olsun tutaq x sayda, 3 nəfərlik otaqlar, cəmi neçə otaq var burada? 40. X saydası 2 nəfərlik isə, onda 40 çıxsın x saydası 3 nəfər olacaq. Burada deyir, bu mehmanxanadakı yerlilərin sayı 95-dir. Yerlilərin sayı. Burada 2 nəfərlik otaqlar x dənədirsə, hər otaq 2 nəfər tutursa, deməli, ümumi yerlilərin sayı olacaq 2x. Üstə gedək.
Burada 40 çıxsın 2 sayda otaq varsa, hər otaqda 3 nəfər tutursa, onda bunların da yer tutma sayı olacaq. 3 vursun 40 çıxsın 2. Bərabər nəticə 95-ə. 2 2 üstə gələk 120 çıxılsın. 3 2 bərabər 95. Deməli mənfi x bərabər 120 mənfi qalacaq 5 2 mənfi 25. X bərabər olacaq müsbət 25. Bizdən sonra 3 nəfərlik otaqların sayı. 3 nəfərlik otaqların sayı da 40 çıxsın x-nə yazmışıq. 40 40'dan x çıxanda 40 çıxılsın 25, o da olacaq 15. Deməli cavab olacaq 15. 15 dənə 40 nəfərlik 40 nəfərlik neymiş? 3 nəfərlik otaqlar var. Keçdik 17-ci suala. Aha buradan baxaq. Geniş planlı. Fx bərabərdir x kvadrat çıxılsın 6x plus k. Parabolasının grafiki 2 mənfi 6 nöqtəsindən keçərsə k-nı tapın. Və salamız kifayət oldu. Bu x-dir, bu y. Və x-ə 2 verəndə y mənfi 6 almalı. 2-nin kvadratı çıxılsın 6 vurulsun. 2 üstə gedir k bərabərdir mənfi 6-ya. Deməli k da bərabər olacaq. Mənfi 6 çıxaq 4 üstə gedək 12. K da bərabər olacaq. Mənfi 10 plus 12 edir müsbət 2. K 2 olacaq. Əgər səhv eləmədimsə elədir. 18-ci sual. Uyğunluq müəyyən edin. Buruqlar ayırmanı söhbəkdə 1. X çıxsın 1-in kvadratı, çıxsın 4 yazdır. 4-ün yerinə mən 2-in kvadratı yazsam, bunun kvadrat fərqini görə bir dəfə toplamaya görə bir dəfə çıxmaya görə hesab edərəm. X çıxsın 1 kvadrat satırıq. Çıxaq 2. Vurulsun x çıxsın 1 üstə gələk 2. Bu da bərabər olacaq. X çıxaq 3 vurulsun x üstə gələk 1. 1, 2, 3. 1-ə uyğun gələcək. Vuruqlar 1-i x minus 3. C bəndə uyğun gəldi. X plus 1 bir de y bəndə uyğun gəlir. C, y. İkinci de bu qaydada. X kvadrat çıxsın 2 x'dir. Burada x orta vuru çıxarsam. X minus 2 olacaq. Demek x minus 2 yoxdur. X var ama 2'ye teyze b uyğun gəldi. 3. X kvadrat çıxsın 3 x plus 2. Bu da kvadrat çıxarlıdır. Çarpaz vurmasına vuruqla ayırsaq. Mənfi 2, mənfi 1'e. Çarpaz vuru toplayanda orta kədini alınır. Mənfi 2 üstü gələk. Mənfi 2 x bərabərdir. Mənfi 3 x. Deməli, ortadakı hədd alındığı üçün sxematik təsvirimiz düzgündür. Qabaq-qabaq götürür, vuruqlar ayırırıq. X çıxsın 2, vurulsun. X minus 1. X minus 2. X minus 2 yoxdur. X minus 1 var. A bəndi. Su. Bu da sizin 18-ci sualınız. Keçdik 19-a. Kreativinin bir sualdır. Görək burada nə deyir? ABC bərabər tərəfdəki uzunluq BH AC perpendikulyardır. BH deməli hündürlük bu. HM HM AB perpendikulyardır. HK BC-yə perpendikulyardır. AB 6'dır. HK plus K HM tapın deyir. Aha, bərabər tərəfdəki uzunluq söhbətidir. Bərabər tərəfdəki uzunluğu biz burada təsvir etməyə çalışaq. A B C B təpəsindən aşağı hündürlük çəkilir. Biz bilirik ki, bərabər tərəfdəki üç bucağın hər bir bucağı 60 dərəcəyə bərabərdir. Bu özün hündürlük kimi aparırsa, deməli həm median tənbəl olacaq. Nəysə, sonra onun işinə baxarıq. Burada işarə eləməyə yeri yoxdur deyə deymirəm. Əlim vurmadım. Burada 90 dərəcə K. Bizdə HK deməli HK üstəki HM-in cəmisidir. Yəni bu hündürlüklərin cəmini tapmalıyıq. Yəni bu hündürlüyün oturacağından tərəfə qədər olan məsafələrdir. Heç nə. Bərabər tərəfdəki üç bucağın hər bir bucağı 60 dərəcədir. 60 dərəcə yazıram. Bura olacaq 30 dərəcə. Çünki tənbəlin rolunu oynayır. Buradan çəkilən hündürlük bu 60 dərəcə. Burada düz bucaqlı üç bucaqlar alınır. Bura 60 isə bura 30 dərəcə olacaq. Bura 30 dərəcə olacaq. Demək bura 60 dərəcə olacaq. Burada 60 dərəcə olacaq. AB-nin uzunluğu 6-dır. AB buranın uzunluğu. Buranın uzunluğu 6-ya bərabərdir. Bir də buranın uzunluğu bura 6-dırsa, demək hamısı 6-dır. Aha, indi biz nüfuz eləməyi bura çəhərim. Ki, görək nədir? Burada yekə düz bucaq uçbucaq görürsünüzmü? A, B, H düz bucaq uçbucaq. Biz bilirik ki, 30 dərəcə bucaq qarşısında duran A, H hipotenuzun yarısı olacaq. Olacaq 3, bura 3, bura 3. Həm də median olmağa görə bilirik də. Ona görə. Burada düz bucaq uçbucaq görürsünüzmü bəs? Bu A, M, H düz bucaq uçbucaq. Burada da 30 dərəcə bucaq qarşısında qadət hipotenuzun yarısına bərabərdir. Demə bura olacaq 1,5. 60 dərəcənin qabağında duranda HM tərəfi 30-un qabağında duran tərəfin kötüsü müsbətlə bərabərdir. Yəni bura olacaq 1,5 vuraq kötü 3. Eyni qayda ilə bu da 1,5 vuraq kötü 3 olacaq.
Heç nə, bunların cəmi olacaq 3 köhdə 3. Cavab olacaq bu. Vəssalam. Keçək 20-ci suala. Sinus alfa bərabərdir. Mənfi 5-də 1. Bu da alfa 180-270 arasında olan bucaqdır. Deməli bu 3-cü rübə bucağıdır. Alfa neçənci rübə daxildir? Daxildir 3-cü rübə. Tangens alfanı tapın. Biz də bilirik ki, triqonometrik funksiyaların birinin qiymətini belirtdik. Yəni qiymət soruşulanda düz bucaq üçbucaq qaydasını yazmaq daha əlverişlidir. Bir dənə düz bucaq üçbucaq çəkirik. Bura alfa yaz. Biz də bilirik ki, alfa bucağın sinusu qarşıdakı katenin hipotenuzuna nisbətinə bərabərdir. Bu da 1-in 5-ə etsə. Bura 1, bura 5-dir. Onda bu katenin uzunluğunu tapa bilərik. 25-dən 1 çıxana qalır 24. Yəni köhdə 24 bura olacaq. Köhdə 24 düz yazdım məncə. 1, 25, 1 çıxsın 24. Bəli. Belə saxlayaq. Bizə nə soruşur? Tangens alfa. Tangens alfa da bərabərdir. Qarşıdakı katenin bitişik katenin nisbəti. 1 bölü 3-ün köhdə 24. Yəni bu mənfinin müsbətini araşdıraq. Bu da 3-cü rübün bucağı olduğu üçün tangens 1-ci 3-cü rübləri müsbətliyə qabanış yazmırıq. Müsbət olduq. Kim qalır? Bunu köhdə 24-ə vurub böləndə yuxarıda köhdə 24 alınır, aşağıda 24 alınır. O da bərabərdir. Köhdə 24 4 vurursan 6 yazanda 2 köhdə 6 çıxır, bölünsün köhdə 24. İxtisar gedir, qalır köhdə 6 bölünsün 12. Cavab olacaq belə. Keçdik 21-ci suala. X kvadrat çıxılsın 6x plus 4 bərabər 0 kvadrat tənliyin köklərinin kvadrat cəmini tapın. Asan sola bir teorem tətbiqləmək lazım burada. Köklər cəmi əks işarə ikinci cəmi sala bərabərdir. Hasili sərbəst sətə bərabərdir. 4-ə bərabərdir. Kvadrata cəmisi x1-in kvadrat plus x2-in kvadrat bərabərdir. Toplama götürək x1 plus x2 mötəzə kvadratı çıxılsın 2x1 x2. O da bərabərdir. 6-ın kvadrat 36-ya çıxılsın 8, o da bərabərdir 28. Vəssalam. Keçdi 22-ci suala. Sambalı suala oxşuyur. Vərəq 22-ci sual. Bucaq B vasitə bərabər bucaq B7, o da bərabər 90 dərəcə B6 cm, YC 26 cm, BD 8 cm, ADN tapın. Bu düz bucaq üçbucağı buradan təsvir edilir və üzərini düşürək. Buradan D-yi hündürlüyə çəkilək belə. B, bura 8-dir, bura 6-dır, bura bir D yazılıb, bura 90 dərəcə, bura A, Y, C-nin uzunluğu 26-dır, nəsə, AC-nin uzunluğu tapma, AC yox, bizə AD-nin uzunluğu tapma tələm olur, AD kimdir, ana AD, buradan bura gəlməsə, bura yazar, X, bilmədim şeyi nə yazarsınız, X, başlayırıq əməliyyata, burada şu ola, hiss edirsin ki, D ilə C-ni birləşdirirsə, düz bucaq, şu bucağın birini burada alınacaq, biri yox, ikisi alınacaq, hədə, D-dən C-yə körpü yaradırıq. Bir tər əyri-üyrü bir şey çəkdim. Deməli, burada artıq biz nəyə bilərik? Burada düz bucaq, şu bucaq görürsünüz, yuxarıda ki, bu düz bucaq, şu bucaq. Burada, deməli, nə iş görə bilərsiniz? 90, bura bu ölçüdə düz bucaq, şu bucaq olacaq əslində. Hə, burada uşaqlar, deməli, bu düz bucaq, şu bucaqdan deyil, katetini tapsaq, yəni, hipotenuzun kvadratından bunu çıxırıq. 64-dən 36 çıxanda nəsə qalacaq? 64 çıxılsın 36. Bu da eləcək. 8, 5, 18, 28. Bura olacaq köhdə 28 yəni. Köhdə 28. Sonra, burada bir dənə düz bucaq üçbucağında D, Y, S. D, Y, S üçbucağında burada D, S hipotenuzdur artıq. Hipotenuzun kvadratı bunların kvadrat cəminə bərabər olacaq. Yəni, D, S-in kvadratı buradan göstərim. D, S-in kvadratı bərabərdir. 26-ın kvadratı üstə gələk. Köhdə 28-in kvadratı. Bu şəkildə. DS-in kvadratı bərabər olacaq. 676 üstü gələk 28. O da toplanacaq. Deməli, 14 bir yadda, 9, 10, 0 yazı bir yadda, 8, 9, 9, 4. Nəsə belə bir şey. Yox, burada olacaq 7. Çünki 6 var idi, yadda da 1, 7, 704. Deməli, DS-i də bərabər olacaq kök altında 704. Bu belə qaldı. Kökdə 704. Aha. Sonra, burada artıq biz nə edirik? Bu da elə bir AC-nin kvadratını tapanda bu da kök altında 704. Bunu 704-dən çıxmalı x kvadrat. Amma bu kökün altına düşəcək. Kök altında 704 çıxılısı x kvadrat olacaq. Yəni hipotenuzun kvadratından x kvadratını çıxanda kökün altına düşür belə.
Burada da Pifagor teoremi tətbiq edirik. Bunun pütöv uzunluğu oldu 32. Buna pütöv uzunluğu oldu 8 plus 2. Burada yine Pifagor teoremi tətbiq edib həll etməliyik. Bu şekilde. Deməli, yeri çatışmır. Biraz aşağıdan yazaq. Ve devam edelim. Burada da katilan kvadratı cəmi hipotenuzun kvadratına bərabərdir. Deməli, 8 plus x'in kvadratı, 8 üstə gələk x'in mörtəzi kvadratı üstə gələk. Bunun kvadratı kök gelir buradan 704 çıxılsa x kvadratı alınır. Bərabər 32 kvadratı, 32 kvadratı edir 1024. Çünki 2 üstü 5 deməkdir, o da 2 üstü 10, 1024 edir. Yine başlayırıq prosesə. 64 plus x kvadrat plus 16 x plus 704 çıxılsa x kvadrat bərabərdir 1024. X kvadrat istilak edir. 16 x bərabərdir 1024 çıxılsın. 704 ile 64'ün cəmi 8, 6, 768 çıxanda 14'dan 8 çıxanda qalır 6, 1. 11'dan 6 çıxanda qalır 5. Düz yazdım. 9'dan 7 çıxanda qalır 2. 256. 256'ın 16 bölümünü düşəcək. X bərabər olacaq 16. X'e neyə işarə edəmişik? AD'nin uzunluğu. Demə AD'nin uzunluğu olacaq 16. Məsələn, belə bir maraqlı sual idi. Axır ki, pitəyəri ötəsindən gəldik. Bir baxın sizə bir geniş planla. Geniş planla belə baxın. Belə baxın. Perikozdan baxın. Həh, baxın. 23-cü sual. Demə arc sinus mənfi 1, arc sinus, yəni tərs funksiyadır, mənfi 1, üstə görək, arc cosinus mənfi kök 3 bölünsün 2, plus arc tangens 1, bərabərdir. Arc sinus da mənfi, qabağa çıxır, mənfi 1 hardalı arc sinus 90 dərəcədə, pi bölünsün 2-də, 90 dərəcədə alır. Çünki yuxarıda 90 dərəcədə 1, aşağıda mənfi 1 alır. Neysə, 270 dərəcədə. Üstə gələk, arc cosinus mənfi qiymətində isə pi-dən çıxırıq bunun modulusu müsbət qiymətində. Arc cosinus kök 3 bölünsün 2-nin. Arc kotangens də belədir, bunun kimidir. Kök 3 bölünsün 2-nin kosinusu nə dərəcə alır? 30 dərəcədə. Yəni pi bölünsün 6-da. Plus arctangens 1. Arctangens 1-də harda alır? 45 dərəcə. Yəni pi bölünsün 4-də. Bərabərdir. Mənfi pi bölünsün 2-sünün pi bölünsün 2 üstə gəlir pi edir müsbət pi bölünsün 2. Çıxılsın pi bölünsün 6, plus pi bölünsün 4. Orta məxrəz olacaq 12, 12-də 2, 6 pi, çıxılsın 2 pi, plus 3 pi. Bu da bərabər 12-də 4, 3, 7 pi. Nəsə belə bir cavab olur, 12-də 7 pi. Səhv eləmədimsə, cavab belə olmalıdır yəni. Nəsə, keçdi 24-ün suala vaxt gedir. Bu nədir? Düzgün altı bucaqdan söhbət gedir. Böyük və kiçik diyanalar arasındakı bucağı tapın. Aha, döşək. Babat bir sual. Biz düzgün altı bucaqlı midən çəkək. Şöyle oxşada bilirik mi? Oxşada bilsək, əl olasıdır. Mən adlandırmıram. Kim vaxtım gedir? Kimi mən adlandıram? Lazım deyil bizə. Deməli, bura brans deyil bizə. Böyük və kiçik diyan. Böyük, bu böyük diyan aldı uşaqlar. Bu böyük diyan aldı. Bu kiçik diyan aldı. Düzgün altı bucağın hər bir daxil bucağın neçə dərəcə olduğunu tapmaq üçün 180 dərəcə vurulsun, n çıxsın 2 bölünsün n üstünə istifadə edir. Burada altı bucağın olduğu üçün 6 çıxsın 2 bölünsün 6. Deməli 34 120 dərəcə. Deməli hər bir bucağın neçə dərəcədir? 120 dərəcədir. Bu 120 dərəcə. Neyse bura 120 dərəcə. Burada kiçik diyan al, bax bu kiçik diyan. Həmişə bu qarşıdakı tərəfə perpendikulyar olur. Perpendikulyar yəni 90 dərəcə əmə gətirir. Niyəsini deyə bilərəm sizə, niyə? Bax, bu düzgünlüğün da figurda axı. Bu tərəfdən bu tərəf bərabərsə, buradakı üç bucaq bərabər yanılmış bucaqdır. Bərabər yanılmış bucağın da biz bilirik ki, oturacaq iki bucaqlar bərabərdir. 180-i 120 çıxana qədər 60, 62-yə böləndə 30 dərəcə düşəcək. 30, 30 düşür bura. Bunda hər bir bucaq 120 dərəcə olmalıdır axı. Demə, bura 90 dərəcə olmalıdır. Və silah. Neyse. Burada da o proses eləsək. Demə, 30, 30, 120. Sonra bu tərəf, hamısı bütün tərəflər bir-birinə bərabərdir. Burada diyanalı bir buradan çəkilsə uşaqlar. Baxın. Bu da eyni proses. Burada 120 dərəcədir. Bax 120. Burada 30 dərəcə, 30 dərəcə bölünəcək. 30 dərəcə. Aha. Deməli bu bucaq 120 dərəcə olmalıdır axı. Fikir verin. Deməli burada da artıq burada 90 dərəcə olur. Bu şəkildə davam edirik. Burada uşaqlar baxın.
Bu üçbucaqla, bax bu üçbucaq kongruent üçbucaqdır. Fikirin. Deməli kongruent üçbucaqsa bura 90 dərəcə olur da. Bu da orta hipotenuzdur, katetlə bərabərdir. Deməli bu bucaqla bu bucaq bərabərdirsə, bu bucaqla da bu bucaq bərabər olacaq. Deməli bu böyük diaqonal tənbölən rolunu oynayır. Bu da hər bir bucaq 120 dərəcə idi. Deməli bu da 60-60 bölünəcək belə. Deməli burada düz bucaq üçbucaq olduğu üçün bura 30-30 düşəcək. Bunu bilməsəz, böyük diaqonalın düsturu 2A'dır. Bunun tərəfi A olandansa. Kiçik diaqonalda A kötü 3'dür. Biz de bilirik ki 30 derece bucağı karşısında duran katet hipotenuzun yarısına beraber. Demek ki 30 derecedir, ona göre de. Neyse. Çekti 25'in sualı. Fərqi deyil şey. 25'in sual. ABCD paralelogramı AE ve DK tamırlanlardır. AE BC'ye beraber de 15 cm, DK 9 cm olarsa 7'ni tapın. Demek bu paralelogramın şeklini belə təsvir edelim. Böyük planda. Bu sizin paralelogramınız. A, B, C, D. A'yı. Belə. Bir de KD. Təsvir məncə əla oldu. A'yı ve DK təmrənlər isə deməli sıxıb buzağı yarı bölür. Bura alfa, bura alfa isə avtomatik burada alfa olur. Demişdi ki, daxil çarpı buzaqlardır. Çünki paralelogram qarşı tərəflər bir-birinə nədir? Paraleldir ona görə. KD də təmrənlər isə bu da çıxıb buzağı yarı bölür. Beta, beta. Burada daxil çarpaz olan yeri yoxdur. Görünmür. Neyse. AY BC'ye beraberdir. AY. AY BC'ye beraberdir. Bütün uzunluğa. Buranın uzunluğu deyim ben 15'tir. AY'nin uzunluğu 15'tir. Onu bir kenarda yazıp burada yazabilmirəm. Çünkü alem karşılaşacak birbirine. DK 9'dur. Burada 9'dur. Aha yazdı. Üstünü yazma olur. 7 tapında. 7 kimdi? Hani 7? 7. Ha, 7 yoxdur heç. 7 yoxdursa demək yoxu birləşdirəcəyik bu belə. Bax buranı istəyir bizdən onu tapmalıyıq. Burada uşaqlar. Bu üçbucaq deməli AB'ye üçbucağa bərabər olmuş bucaqdırsa, bura məsələn B'ye x yazsam, AB'nin uzunluğu x olacaq. Deməli CD'de de x olacaq belə. Onda bura olacaq 15 çıxılsın x bu şəkildə. Burada da bax biz bilirik ki paralelogramın daxil bucaqların təmbələrinin arasındakı bucaq həmişə 90 dərəcədir. Yəni bu K nöqtəsində bu çatışmışlar. Demək bu 90 dərəcədir. Çünki 2 alfanın 2 betanın cəmi 90 180 dərəcəyə bərabərdir. 2 böləndə alfa plus beta 90 dərəcə düşür. Demək burada düz bucaq üçbucağı alındı. Deməli AD burada bu düz bucaq üçbucağın hipotenuzudur. Deməli uşaqlar, burada bunun bütöv uzunluğu 15 idi axı. AY-nin uzunluğu. Deməli 15-dir, bura 9-dur. Buranın BC-nin uzunluğu da 15-dirsə, AD-nin uzunluğu da 15-dir. Deməli biz Pifaqor teoremini istifadə edib AK-nın uzunluğunu tapa bilərik. Yəni AK-nın kvadratı bərabərdir 15-in kvadratı, yəni 225 çıxılsın 81. AK-nın kvadratı bərabərdir 144-ə. AK da bərabər olacaq 12. Və salam. AK 12-dirsə 12 yazmışam, bura 13 yazıram. Fikir ver. 12. AY-nin uzunluğu da 15 idi axı. 15-dən 12 çıxanda KY-nin uzunluğu olacaq 3. Burada da düz bucaq üçbucağı alınır. Çünkü burada 90 derece ise bunun qonşu bucağı 90 derecedir. Yani burada hansı üçbucağı deyirəm? Y, KD üçbucağı alınır. Görürsünüz mü? Görürsünüz. Mən görürüm. 3, burada katetin KY uzunluğu 3'dür. KD uzunluğu 9'dur. Bizə 7 uzunluğu istəyir. Burada yazıram. Tutaq ki, Y. Demek Y'in kvadratı bərabərdir. 9'un kvadratı üstü gelək 3'ün kvadratı. Y kvadratı bərabərdir. 81 plus 9. 81 plus 9 yanısıydır. 90. Y ise bərabər kötü 9. O da edəcək 3. 3 kökü 10 nəsə. 3 kökü 10 uşaqlar. 3 kökü 10. Yəni Y KD-nin uzunluğu olacaq. KD-nin yox, Y-nin uzunluğu olacaq 3 kökü 10. Əgər videonu bəyənib elədinizsə, videonu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. İnşallah növbəti videolarda görüşənədək. Sağ olun. Hələlik.